Transsərhəd çayların çirkləndirilməsi və ölkələrin sərhədlərinə yaxın müəssisələrin ekoloji təhlükə mənbəyi sayıla biləcək müəssisələrin yaradılması qonşu ölkələrlə mütləq razılaşdırılmalıdır. Və biz bunu Ermənistandan tələb edirik. Prezident İlham Əliyev ötən gün 2023-cü ilin 6 ayının yekunlarına əsr olan müşavirədə bu məsələyə dair sərt mövqe sərgilədi. Ermənilər cəbhədəki uğursuzluqların heyfini indi də ekologiyamızı çirkləndirməklə çıxmaq istəyirlər. 30 il ərzində işğal etdikləri ərazilərimizdə yaşıllıqları qənim kəsildikləri bəs etmirmiş kimi, ölkəmizin sərhədinə yaxın ekoloji təhlükə mənbəyi sayıla biləcək müəssisələrin yaradılması kimi işlərə başvururlar. Halbuki bu kimi işlər həyata keçiriləndə, ekoloji problem yaradacaq müəssisələrin tikintisi qərarı veriləndə, bu mütləq qonşu ölkələrlə razılaşdırılmalıdır. Amma onlar bunu etmirlər. Elə dövlət başçısı da ötən gün bu məsələyə toxundu. Qeyd etdi ki, Ermənistan bu təhlükəli praktikadan əl çəkməlidir. Əgər onlar hansısa müəssisə yaradmaq istəyirlərsə, bizim buna əlbəttə ki, münasibətimiz ola bilməz. Onların daxili işidir. Amma əgər bu müəssisə bizim sərhədimizin 500 metrəsində yerləşirsə və orada təhlükəli maddələrdən istifadə ediləcəksə və bu maddələr yenə də Araz çayına, Oxçu çayına töküləcəksə, bu bizim məsələmizdir. Biz buna necə imkan verə bilərik? Əlbəttə ki, qanun çərçivəsində, beynəlxalq konvensiyalar çərçivəsində, diplomatiya çərçivəsində biz bu məsələləri mütləq diqqətdə saxlamalıyıq. Ona görə bu tapşırığı verirəm. Siz baxın, hansı hüquqi yollar var ki, Ermənistan bu təhlükəli praktikadan əl çəksin. Azərbaycan lideri ölkə ictimaiyyətinin qeyri-hökumət təşkilatlarının artıq bu məsələ ilə bağlı Ermənistanın rəsmi orqanlarına müraciət ünvanladığını və ekologiya sahəsində fəaliyyət göstərən beynəlxalq ekspertlər və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin də bu müraciətə qoşulduğunu dedi. Beynəlxalq təşkilatlarla biz bir müddət öncə bəyanat imzaladıq, açıq bəyanat. Biz orada xüsusilə qeyd eləmişdik, Araz deyəndə Azərbaycan Respublikası ilə Ermənistan Respublikası sərhədində belə bir iri metallurgiya zavodu tikilir. İmzaladığımız bəyanatı 100-dən çox belə deyə, BMT-nin, Ümumdünya Səhiyyə Təşkilatının, daha sonra Amnesty International Beynəlxalq Təşkilatı, Human Rights Watch bu kimi təşkilatlara ünvanladıq, Save the Children. Məqsədimiz ondan ibarət ki, dünya ictimaiyyətini Ermənistanın uzun illərdir ki və hazırda da törətməkdə olduğu ekoloji cinayətlərə diqqətini cəlb etməkdir. Ölkə ekoloqlarının narahatlıq hissi tamamilə təbiidir. Çünki Ermənistan heç bir ekoloji norma və standart gözlənilmədən aparılan dağ mədən sənayesi işlərində ətraf mühitə ciddi zərbə vurur. Ekoloji fəsadlara səbəb olur. Biz müraciətimizə cavab gözləyirik. Məsələyə münasibət müsbət olmayınca mübarizədən çəkinməyəcəyik, deyə ekoloqlar bildirirlər. Bətulə Nəbiyeva, Üzeyir Ağayev, Space.